Akşamınız xeyir olsun, hörmətli izləyicilərim. Sizə bir dənə bağ göstərirəm ki, buna bir dənə baxın. Bağ möhtəşəmdir. Elə bil ki, nağılı aləmindəsiniz. Baxın bir dənə o dizaynına, sona qədər izləyin. Dəhşət. Yanımda olan bulağı görürsünüzlər. Baseyniyanın qırağında şəlalə. Su axır, oradan gəlir. Burada nə yiyib içmək, nə qonaqlar qarşılamaq olar. Bağ deyirəm, heç səzləyicilərim. 315 min manat qiymət, start qiymətidir. 6 sotun içində tikilib, Mərdəkanın ən prestijli yerindədir. Təsəvvür edin ki, əlavə 35 kvadratlı qarajı da var sol tərəfdə. Amma bu 6 sota heç adiyyəti yoxdur da. 6 sotdan da çoxdur, 35 kvadrat salınmayıb. Yanında sanuzeli var. Giriş səsidir, elə bil ki, şadlıq evinin girişindəsən. Gözəlliyi, mükəmməl gözəlliyidir. Sağda yaşıl, meşənin içindəsən, egzotik gözəllik. Evin üstünün bəzədilməsi, dizaynı, burada manqalı, burada balkonu. Nə var ya şəhərdə? Gəlin bura. Gəlin alın bunu 315 min manata, yaşın özünüz üçün, cənnət məkandır da bura, havası gözəl, dənizin yaxınlığında, yol asfalt, küçələr hamısı təmiz, səliqəli. Bu da evin içi, əzləyicilərim. 240 kvadrata yaxın bir sahəsi var, baxın qonaq otağıdır. Qonaq otağında gör nələrdən istifadə edib dizayner. Aboylar, çaylaşları, sütunları var belə bir dənə qəşəng ağlar kimi üzdüklərdən istifadə ediblər. Sütunu laqlayıblar, ramkaların içində aboy və böyük bir dənə baseyni ilə üzbəyüz pəncərə. Yəni, anlatılmaz, yaşanır. Keçək yavaş-yavaş, o bir otaqları sizə görsədim, bunun mənə çox maraqlıdır ki, bunun proyekti, deməli, buradan gəlirsən, bax, belə bir avalini, bir dairəvi dönüş edirsən. Birinci dönüşdə mətbəx. Əla. Gözəl bir mətbəx. Bu mətbəxdən də yenə çıxış edə bilirsən balkona. Əzləcələrim, bu evlər ki, var mən sizə təqdim edirəm alasız deyə müştərilərə. Bu evlər yayılmamış evlərdir, yəni ekskluziv evlərdir. Hazır olan ki, mənə yığırlar ki, kalafəndi, piçimasın, bir dənə evimizi təqdim edək hörmətli izləyicilərə və ondan sonra biz ora bura yayaq bu evi. Bax, budur, fürsətdir. Alın bu evi. Məsləhətli evdir. Gözəlliyi, keyfiyyəti, qapıların özü də keyfiyyətli qapılardır. Bu da bir yataq otağı, içinə vurulan aboy üzlüklərə, yerə vurulan döşəməsinə, pərdəsinə, daxilində hamam otağına. Versace hamam yığıblar burada maraqlı, qaralı, qızıllı. Evdə ümumiyyətlə dizaynerlər yaxşı bilərlər, səhifəmdə izləyicilər. Ev qarışıq təmir oldu, yəni sabit bir xətt üzərinə getmir. Çox rəng tonlarından çox qarışıq təmir olunub. Yəni, adi bir dənə burada kartinkanın yeri üçün işığı nəzərdə, detallar da bunlar maraqlıdır, çox maraqlı bir bağ evidir. Baxdıq buna, sonra hara qaldı, keçək o bir tərəflərə. Bu da gözəl bir yataq otağı, kürsülüdür. Ara kəsməsi monolitdir, üstü monolitdir, yəni keyfiyyətli bir bağdır. Bunlar sizə göstərdiyim bu bağlar. Bu da loft dizaynı yenə bir təmirdir. Görürsünüz, qarışıq ediblər. Hər sanitar qovşağı bir cür ediblər. Dəyərli izləyicilərim, kupçası var. Hazır bir evdir. 315 mində qiymətidir. Nömrələrlə əlaqə saxlayın videonun altında. Gəlin bir gün işığında da buna baxın, özünüz qərar verin, sahibi də çöldə dayanıb, tanış olun sahibi ilə, danışın. İnşallah Allah xeyir versin sizə, məsləhətli bir bağdır. Görüşərik, özünüzə yaxşı baxın, Allah hamıya belə evlər qismət edəsin, inşallah.